Selam, her vaxtınız xeyir. Bəli, sizin de qeyd etdiyiniz kimi artık Qarabağ'a göstərilmək için əraziyə getirilen ilk maşınları bəli, burada da səhər saatlerinde saat 10 radələrində keçməsi planlaşdırıldı. Lakin yine de Qarabağ'da yaşayan separatçı qüvvələr bu yük maşının əraziyə daxil olmağına icazə vermədi. Qeyd edək ki, Beynəlxalq Qızıl Aypara Cəmiyyətinin də 40 ton yük avtomobili ki, un avtomobili, un daşınması nəzərdə tutulmuşdu. Həmin avtomobillərdə artıq 13 gündür ki, Ağdam-Xankəndi yolunun Əsgərən qəsəbəsinin girişində Rusiya Zümrəmli kontingentinin yerləşdiyi ərazinin lap önündə hələ də gözləməkdədir. Yəni 13 gündür ki, artıq avtomobillər orada gözləyir. Sizə vurğulamaq istəyirəm ki, bugünə dək 13 gün keçməsinə baxmayaraq istər beynəlxalq Aypara cəmiyyətinin çatdıracağı yüklər, istərsə də burada gözləyən Rusiyadan gətirilən yük avtomobilinin gözləməsində beynəlxalq təşkilatlar da göz yumur, yəni biganə qalır. Separatçı qüvvələr və onları dəstəkləyənlər bu yüklərin keçməsinə icazə vermir. Təbii ki, Beynəlxalq Qızıl Xaç Komitəsini burada xüsusilə vurgulamaq istəyirəm. Çünki ayrı bir müddət olaraq artıq istər Şuşada keçirilən ekopiyalların fəaliyyəti dönəmində 4 ayadək müddətdə Beynəlxalq Qızıl Xaç Komitəsi dolayı yollarla Xan kəndindən Ermənistana, Ermənistandan isə Xan kəndinə yüklərin daşınmasına nail olurdu. Azərbaycan söz mövzusu olduqda isə buna biganə qalır, biganə yanaşır. Bəli, bundan sonra yenə də qeyd edim ki, ayrı bir müddət olaraq Laçın sərhəd buraxılış məntəqəsində də Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus avtomobillərin və avtomobillərdə separatçı qüvvələrin oradan keçdiyini qeyri-qanuni yolla separatçı ermənilərin təbii ki, bunların arasında istər Ermənistan sakini, istərsə də Rusiya vətəndaşı olan ermənilərin qeyri-qanuni yollarla, gizli yollarla Azərbaycandan çıxartmağa və yaxud Ermənistandan Azərbaycana gətirməyə cəhdlərinin biz şahidi olmuşuq, bunu dəfələrlə də lentə almışıq. Bəli, hazırda Rusiyadan gətirilən yük avtomobili, yəni ərzaq avtomobili burada gözləyir. Nə vaxta qədər burada davam edər, bu haqda məlumatımız yoxdur. Təbii ki, bunun üçün danışıqlar aparılmalıdır və keçməsi üçün, Xan kəndinə keçməsi üçün icazə verilməlidir. Bizdən bu qədər, irəliyən dəqiqələrdə, saatlarda nələr baş verərsə, biz bunu dərhal sizə çatdırmağa çalışarıq.